Hə, gəldik, çıxdıq mənzilə doğru. Qardaşım sən bir dənə mənzil tap. Sən nə? Yəni bu ərazidə mən neçə illik iş karyeramda ev seçməmişəm. Təriflə bitməyəcək birimizin bir dənə evi var. Konvet kimi. Hamamsan özünü göstər. Dəyərli izləyicilərimiz, köhnə binalarda ev axtaran müştərilərimiz buyursun gəlsin. Proyekt bəlli, daş binadır, möhkəm binadır. Burada bir dənə uşaq otağı. Bu həyətini göstər bir dənə. Baba, həyətinə bax, bir dənə bax. Bəh. Köhnə bina, qardaş, köhnə bina. Köhnə binada bizim dəyərli müştərimiz, bibimiz elə təmir edib ki, sən ağzın açıq qalacaq. Özdə skvazno iki tərəfə də baxışı var. Gəl. Evin bir dənə yataq otağı var. Gəl görəsən. Amma və lakin kupçası da əldədir. Əşyalar da sənə padarka verəcək. Gəl. Evə keçək burada, bax burada bir dənə geniş kladovka var. Bütün əşyaları etsən yığ. Bir dənə zalı. Geniş bir dənə zalı var. Künc divan, stol, bir dənə paltar yuyan televizor. Qalan nə görsənsə hamısını padarka verir qardaş sənə. Alıq-satqıya gedir asana. Gəl. Yerlər isti döşəmə. Mətbəx hissəsi. Özünün müstəqil pəncərəsi. Hamısını verəcəm evin içərisinə sənə. Qiyməti də 112.000 manat deyirik. Bibimiz yaxşı insan. Gələcəksən, razılaşacaqsan. İnşallah ki, qiymətlə də razılaşacaq. Bax bu mətbəxlə yenə ara kəsməsi belə qapıdır. Gördün? Bağladım, mən qaldım çöldə. Qəşəng. 112.000 manat startlı qiymət, sənəd kupça, mərtəbə 3. Gəl, bax, qiymətlə razılaşaq. Düz Heydərli Parkın yanı. Öpürəm qardaşı, sizin qulluğunuzda da alın bu evi. Sağ ol.